Məşhur diktor Tamella Ələkbərova geriyə baxanda. Xoş gəlmişsən, mənim əziz balam. İstəkli tamaşaçılar, geriyə baxanda verilişinin davamına baxaq. Həyat yoldaşının qadağaları. Gülə-gülə qonaqlığa gedirdim, ağlaya-ağlaya qayıdırdım. Tamella xanımın ömür boyunu da bilmədiyi acı xəbər. Dəhşət olub, qızım, dəhşət. Gözümdən yaş tökülür, özdəki əsmət tutub mənim. Hər şey efirdədir. 6 aprel, saat 12:30-da geriyə baxanda.